Əhali arasında silinən kəndlərlə bağlı narazılıq güclənməkdədir. On illərdən bəri həsrətini yaşadıkları doğma kəndlərinə qayıtmaq ümidləri bir çoxlarında üzülməkdədir. Sizcə adamların torpaq və mülkiyyət hüquqlarını vecə almayan bu qərar nə dərəcədə qanunidir və ən əsası sizcə çıxış yolu nədir və siz nə təklif edərdiniz? Sevinç xanım, bu həqiqətən çox ciddi bir məsələdir. Söhbət Qarabağın 620 yaşayış məntəqəsinin yer üzündən silinməsindən gedir. Yəni onu bir dəfə ermənilər işğal edib silmişdilər. Amma onlar faktiki tikililəri dağıtmışdılar. Amma hüquqi baxımdan bizim üçün həmin yaşayış məntəqələri yaşayırdı. Bizim coğrafiyamızda, tariximizdə, inzibati ərazi quruluşumuzda, yaddaşlarımızda bu yaşayış məntəqələri yaşayırdı. Və azərbaycanlılar o 620 kəndin sakinləri ümidli idilər ki, torpaqlar qayıdacaq və həmin kəndlər bərpa olunacaq. Amma indi öz əlimizlə, öz demək nə qədər düzgündür bilmirəm, Azərbaycan hakimiyyətinin, Azərbaycanda hakimiyyəti ələ keçirilmiş qüvvələrin əli ilə indi o 620 kənd yer üzündən silinir, hüquqi baxımdan da silinir, siyasi baxımdan da silinir, bütün mənalarda artıq bu yaşayış məntəqələri olmayacaq. Yalnız 316 yaşayış məntəqəsinin bərpası nəzərdə tutulub İlham Əliyevin layihələrində yerdə qalan 620-si, yəni hər üçündən ikisi isə yer üzündən silinəcək. Bu çox dəhşətli bir haldır. Mən bu məsələnin hüquqi tərəfləri barədə danışacağam, mənəvi tərəfləri barədə danışacağam. Amma mən bu məsələnin ilk növbədə azgözlük tərəfi barədə danışmaq istəyirəm. Bilirsiniz, əziz həmvətənlər, nəyə görə bu 620 yaşayış məntəqəsi silinir? Çünki həmin o yaşayış məntəqələrindəki 100 minlərlə insan ki yaşayırdı, onların pay torpaqları mənimsəniləcək. Onların normalda bütün Azərbaycanın hər yerində, Azərbaycan əhalisinin, kənd əhalisinin aldığı 50 sot, 100 sot olan 1 hektar, 2 hektar o pay torpaqları yox idi. Həmin o pay torpaqları Qarabağda, azad edilmiş torpaqlarda vaxtilə yaşamış bizim soydaşlarımızın da haqqıdır. Onlar da o haqqı almalıydılar. İndi onları dırnaqarası şəhərli eləyəcəklər. Onları deməli, haradasa deməli, rayon mərkəzlərində bir binada aparıb yerləşdirəcəklər. Amma onların haqqı olan, onlara çatmalı olan torpaqları yenidən öz agro holdinglərində əkib, becərib pul qazanacaqlar. Puldan ötürü bunu eləyirlər. Baxın, əsas məsələ budur. 620 yaşayış məntəqəsini yer üzündən silib 100 min hektarlarla torpağı yenidən öz himayələrində olan agro holdinglərin istifadəsinə vermək və yenidən həmin torpaqların hesabına 100 milyon dollarlarla pul qazanmaq. Bu var da mən danışmaq istəyirəm ki, artıq bu, məni bağışlayın, bu normal bir hal deyil, bu xəstəlik əlamətidir. Nə qədər pul toplamaq olaraq? Bu ölkədə hər nə varsa, qiymətli hər nə varsa, onsa bir kiçik bir qrupa məxsusdur. Neftin, qazın, o nəhəng 100 milyardların xeyri həmin qrupun əlindədir mi? Həmin qrupun əlindədir. Bəs hal-hazırda çox böyük gəlir gətirən rabitə, mobil telefon, internet, bunlar kimin əlindədir? Həmin qrupun əlindədir. Ya hakim ailədir, ya da ətrafındakı oliqarxlardır. Ölkənin bank sistemi, ölkə əhalisinin mütləq əksəriyyəti bu borç faizlərinin, bank faizlərinin altında inildiyir. Bəs o bank sistemi üçün gələn gəlirlər hara gedir? Təkcə elə 75%-i hakim ailənin bu və ya digər formada nəzarətində olan 3 banka. Yerdə qalanlar da onlara məxsusdur, ya da ətraflarına məxsusdur. Siğorta bazarı da həmin qaydada, turizm də həmin qaydada. Ölkənin nisbətən daha yaxşı otelləri, böyük restoranları hamısı həmin o bir qrup adama məxsusdur. Ölkənin daxilindəki bütün istehsal sahələri, tikinti materiallarından tutmuş, nə bilim, o yağa, şəkərə, siqaretə qədər bütün ölkə daxilində istehsal sahələri, böyük sahələrin hamısı da yenə həmin o bir ovuc, həmin o korrupsioner dəstənin əlində, o cümlədən tikinti sektoru, təmir tikinti işləri, büdcənin mənimsənilməsi, vergidən, gömrükdən gələn həmin milyardlar, xalqdan, büdcədən oğurlanan milyardlar, ticarət şəbəkəsindən, xidmət şəbəkəsindən gələn milyardlar,
Bütün bunların hamısı olsa bu bir grup adamın elindedir. Dünyanın her yerinde offshore hesaplarda milyarları var. Təkcə Londonda hakim ailənin 700 milyon dollardan artıq sərvəti çıxdı ortalığa. Nə qədər olar axı? Bunlar hamısı niyə görə bəl çatmır axı? Niyə görə bunların hamısı çatmır? Mən də hələ az bir qismini sadaladım. Böyük biznes, böyük sərvət hamısı bir ovuc adama məxsusdur bu ölkədə. Və üstəlik bu vəziyyətdə necə adamın vicdanı yol verər ki, gitsin o 30 il yurt həsrəti, vətən həsrəti yaşamış, bu insanların torpaqlarına da göz diksin ki, yox bu bir hektarı da mən əkib becərəcəm, bu iki hektar da mənim örüş yerlərim olacaq, mənə məxsus olan agroholdinglərə fayda gətirəcək, amma sən gözünü çək o torpaqlardan, sənə 12 sot, 18 sot torpaq veriləcək, bu qədər bəsindir. Sanki bağ yeri verirlər burada. Əkin sahələri olmayacaq, bəs bu 100 minlərlə insan necə dolanacaq orada? Qubadlıda, Laçında, Füzulidə, Kəlbəcərdə, fərq eləməz, Ağdamda, hər yerdə bu adamlar necə dolanacaqlar şəhərli kimi? Biz heç Azərbaycanın digər yerlərində, Bakı şəhərində bunların iş yeri yaratdığını görməmişik. Həmin o ərazilərdə nə qədər iş yeri yaradılacaq ki, ora 700 min insan köçməli idi. Hələ onların sayı artıb, milyondan artıbdır normalda. Bu qədər insan harada işləyəcəklər? O insanların mütləq əksəriyyəti axı kənd təsərrüfatında işləyəsi idilər. Onlar torpaqdan məhrum edilir, əziz həmvətənlər. Və heç bir ehtiyacları olmayan adamlar tərəfindən bizim yüz minlərlə insanımız torpaqlarından məhrum edilirlər. Məsələnin hüquqi tərəfinin heç bir adam içində çıxacaq forması yoxdur. İnzibati ərazi bölgüsü ilə bağlı bütün məsələlər hamısı bir-bir. Bir dənə kəndin adını dəyişmək belə ölkə parlamentində baxılmalıdır. İndi 620 dənə kəndi birdən yox edirlər. Heç bir hüquqi əsas olmadan. İnsanları pay torpağından məhrum eləmək, mülkiyyətdən məhrum eləmək tamamilə antikonstitusiyondur. Sadəcə nümayiş elətdirirlər ki, bu ölkədə konstitusiya sadəcə bir kağız parçasıdır. Növbəti dəfə bizə bunu nümayiş etdirirlər. Biz zaten bunu bilirdik. Bundan gedir söhbət. Bəs nə etməliyik? Əlbəttə ki, məsələnin köklü həlli aydın məsələdir ki, ölkədə rejim dəyişikliyinə bağlıdır. Bu və ya digər formada Azərbaycanda indiki ailə hakimiyyəti qalacaqsa, o torpaqlardan da, bu torpaqlardan da, ölkənin hər yerindən və bütün sərvətlərindən eyni adamlar faydalanacaqlar. Burası bəlli. Ona görə də çalışmaq lazımdır ki, ölkədə nəhayət xalq hakimiyyəti qurulsun. Amma bu demək deyil ki, biz o vaxta qədər hər şeylə barışaq. 620 yaşayış məntəqəsi yer üzündən silinirsə, 620 yaşayış məntəqəsinin əhalisinin torpaq payı, mülkiyyəti əlindən alınırsa, bu deməkdir ki, 620 icma formalaşmalıdır. Həmin bu icmalar öz aralarında birlikdə əlaqə yaratmalıdırlar. Mən demirəm ki, yığışın seçki azadlığı tələb eləyin, sərbəst toplaşma azadlığı tələb eləyin, yığışın hökumətə deyin ki, nəyə görə Əlzamin Salayevi öldürürsən, nəyə görə tərtərdəki hərbçilərimizə bizim işgəncə verirsən, yaxşı bunları eləmədik. Öz haqqınızı istəyin. Həmin bax bu 620 kəndin icması öz haqqını tələb eləməlidir. Artıq hansı kəndlər silinəcək, onun hamısı bilinir. Ona görə də mən sizin bu verdiyiniz sualdan istifadə edib həmin kəndlərin əhalisinə müraciət edirəm. Onların içindən olan daha savadlı, internetdən xəbər tutan, bütün bu problemlərdən xəbəri olan insanlara müraciət edirəm. Siz öz əhalinizi, öz icmanızı təşkilatlandırın, haqqınızı tələb eləyin, bu vəziyyətlə barışmayın. Və biz Azərbaycanda ümumi ictimai rəy də yaradaq. Yəni bu məsələ yalnız bu 620 kəndin icmasının yalnız həmin o Qarabağ kəndlərinə qayıtmalı olan insanların da problemi deyil. Ona görə də biz bəs yerdə qalanlar nə eləyə bilərik? Yəni o kəndlərə qayıtmaq istəyi, iddiası, haqqı olmayan digər Azərbaycanlılar nə etməlidirlər? Biz bu məsələni gündəmdə saxlamalıyıq. Bu tarixi mədəni irs məsələsidir. Necə yəni bizim tariximizdən 620 yaşayış məntəqəsi bir qələmlə silinir. Acgözlüyə görə, talançılığa görə. Biz necə bununla barışmalıyıq? Bu bir neçə nəfər ictimai siyasi fəalın, jurnalistin, siyasətçinin problemi olmamalıdır. Bu ümummilli bir məsələdir. Azərbaycanlılar hər fürsətdə sosial şəbəkələrdə bu məsələlərə öz həssaslığını göstərməlidir. Azərbaycan hakimiyyəti o ictimai müqaviməti hiss eləməlidir. Hər yerdə hiss eləməlidir ki, ictimai müqavimət güclüdür. O zaman onlar üçün nə çətin şeydir ki, bir 100 milyon dollarla əlavə gəlirdən imtina eləsinlər. Heç nə olmaz. Elə bilərlər ki, hansısa bir xarici şirkətə aeroport tikintisi üçün pay veriblər bunu.
İlham Əliyevin hansısa bir dostuna, bir beynəlxalq dostuna pay verirlər bunu. Olmasın, 100 milyardın içində bir 100 milyonun olmayan da əskik olması hansı faciə yaradacaq ki? Əgər biz millət olaraq iradə ortaya qoysaq, Azərbaycan hakimiyyəti geri çəkilər. Və nəhayət, bu məsələnin bir aspekti haqqında da danışmaq istəyirəm. Bilirsiniz, biz burada həm də milli maraqlarımıza necə bir zərbə dəydiyini fərqində olmalıyıq. Biz zaman-zaman Ermənistanı nədə ittiham edirik? İmkanımız olan beynəlxalq tribunalarda. Ermənistan öz ərazisində yüzlərlə Azərbaycanlılara məxsus yaşayış məntəqələrini yer üzündən silib, onların adlarını dəyişdirib, onları özlərinin yaşayış məntəqələrinə qoşub və onları yer üzündən silib. Və biz bunu necə qiymətləndiririk? Bizim Azərbaycanın tarixinə, mədəniyyətinə olan bir qətliam kimi, bir təmizləmə siyasəti kimi. Yaxşı, biz Azərbaycanda özümüz ağıl elədiyimiz torpaqlarda öz mədəni, tarixi irsimizi siləcəyiksə, hansı haqla biz Ermənistandan tələb eləyəcəyik ki, Ermənistandakı yaşayış məntəqələrini nəyə görə silmisən, onların niyə adları yaşamır, hanı bəs o tarixi torpaqlar, onların tarixi yaşayış məntəqələri vardı, əsrlərlə yaşı vardı, o bizim tariximizin, mədəniyyətimizin bir parçası idi. Biz onu necə Ermənistandan tələb eləyəcəyik? Baxın, bax biz öz əllərimizlə 620 yaşayış məntəqəsini siliriksə və biz xalq olaraq buna müqavimət göstərmiriksə, necə biz Ermənistandan eynisini tələb eləyə biləcəyik? Ona görə də, əziz həmvətənlər, bu məsələni lütfən yalnız həmin kəndlərə qayıtmalı olan Qarabağlıların problemi kimi saymayın. Bu, ümummilli problemdir. Millətimiz hamılıqla buna qarşı öz səsini ucaltmalıdır.